kız toyda ölene can oynadı. Ayakları gülene can oynadı. Toyu toydan silene can oynadı. O gün toyda toy havası yok idi. Gelin ətri, bəy havası yok idi. Üşüydü toyun canı o akşam. Gün havası, ay havası yok idi. O kız toyda oynamırdı, uçurdu. Hörüleri bulutları qucurdu. Gözlerinde son baxışın göynəyi, kollarında son görüşün havası, qoxladığı qan xınalı köynəyin yaxasında kör sevdanın yuvası, eşki viran, dərdi puçur-puçurdu. O kız toyda oynamırdı, uçurdu. Qara zurna dağ çəkirdi zilə dağ, qələbiyə susamışdı lələ dağ. Savaş yeri, cəng yeri idi hər daşı, ermənilər görməmişdi belə dağ. Gör o toyda qarğılı ney nədi, zilində yer, bəmində göy göynədi. Xarı bülbül namus yeri göynədi, daş altında casus yeri göynədi, göynədi. O yurt gecə yarıyacan oynadı, çəpərindən varıyacan oynadı. Şan şan oldu yaşıl yaşıl ümidlər, çiçəyindən arıyacan oynadı. Ağır ağır qaralırdı bulutlar, fağır fağır saralırdı göy otlar, mağar mağar darılırdı el atlar. Qurt çölündə çadır yeri oynadı, Güləbirtdə abır yeri oynadı, Gülablıda qəbir yeri oynadı, dözüm yeri, səbir yeri oynadı. Hara baxır toy yiyəsi, hardadır? Harda yatıb öy yiyəsi, hardadır? Yer yiyəsi, göy yiyəsi, hardadır? Kim o kızı saxlayacaq bu akşam? Kim bu toyu ağlayacaq bu akşam? Alın, alın toyu, alın kızın elinden. Çalın toyu, çalın kızın elinden. Uzun uzun hörüleri perişan, ayakları yalın kızın elinden. O kız toyum vaynadan oynadı. Toy tuttuğu oynacan oynadı. Əzib əzib dabanı ilə gecəni, gecəyindən suyunacan oynadı. Toy xonçası şamınacan ağladı. Toy güzgüsü camınacan ağladı. Həyətdəki tabut boyda daxmanın divarından damınacan ağladı. O qız toyda ölənəcən oynadı, ayaqları gülənəcən oynadı, toyu toydan silənəcən oynadı. Hara baxır toy yiyəsi, hardadır? Harda yatıb öy yiyəsi, hardadır? Yer yiyəsi, göy yiyəsi, hardadır? Kim o qızı saxlayacaq bu axşam? Kim o toyu ağlayacaq bu akşam, bu akşam, bu akşam?